Hər vaxtınız xeyir. Radio Space-də xəbər vaxtıdır. Studiyada Aynur Zahiddir. Prezident İlham Əliyevin Şarl Mişellə təkbətək görüşü başlayıb. Ukraynada hərbi vəziyyət daha 3 ay uzadıldı. Birləşmiş Ştatlar səfiri Türkiyə Xarici İşlər Nazirliyinə çağrıldı. İndi isə bu və digər xəbərlər barədə daha ətraflı. Prezident İlham Əliyevin Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişellə təkbətək görüşü başlayıb, qeyd edək ki, ölkə başçısı Avropa İttifaqı Şurası prezidentinin dəvəti ilə Belçika Krallığının paytaxtı Brüsseldə işgüzar səfərdədir. Ukrayna Ali Radası hərbi vəziyyətin müddətini daha 3 ay uzadıb. Ölkə prezidenti Volodimir Zelenskinin fərmanına əsasən bu tarix mayın 25-dən avqustun 23-ünədək qüvvədə qalacaq. Qeyd edək ki, Ukraynada hərbi vəziyyət müharibənin başlandığı 24 fevral 2022-ci il tarixindən tətbiq olunub. Volodimir Zelenski bugün Ali Radada çıxış edərək Polşa rəhbərliyi ilə ölkələr arasında sərhəd keçidinin sadələşdirilməsinə dair razılıq əldə olunduğunu açıqlayıb. Bu barədə Ukraynanın Evropeyska Pravda nəşri məlumat yayıb. Məlumatda bildirilir. Biz doğmayıq. Aramızda heç bir sərhəd və ya maniyə olmamalıdır. Ukrayna və Polşa xalqları uzun müddətdir ki, mental olaraq sərhədləri bölüşmürlər. Ona görə də biz bunu yaxın vaxtlarda müvafiq iki tərəfli sazişə çevirmək qərarına gəldik. Zelenski əlavə edib ki, Ukraynada hazırdakı vəziyyət Ukrayna və Polşanı istər-istəməz ortaq keçmişlə bağlı mübahisələri unutdurdu. Qeyd edək ki, bugün səhər saatlarında Zelenski Ukraynada Polşa vətəndaşları üçün genişləndirilmiş imkanlar haqqında qanun layihəsinin qəbul edildiyini açıqlayıb. Onun çıxışı Kiyevdə səfərdə olan Polşa lideri Andrzej Dudanın Radadakı çıxışından dərhal sonra baş tutub, Duda Ukrayna tərəfinə mehriban qonşuluq haqqında yeni saziş bağlamağı təklif edib. Birləşmiş Ştatlar səfiri Jeff Flake Türkiyə Xarici İşlər Nazirliyinə çağrılıb. Bu barədə nazirlikdən məlumat verilib, bildirilib ki, səbəb səfirin müxalif Cumhuriyyət Xalq Partiyasının İstanbuldakı mitinqindən əvvəl Birləşmiş Ştatlar vətəndaşlarına etdiyi xəbərdarlıqdır. Bolqarıstan hökuməti enerji sahəsində güclü mövqe nümayiş etdirməli olduğunu anlayıb və buna görə də dərhal Rusiya təchizatına alternativ axtarmağa başlayıb. Buna misal kimi Azərbaycanla sazişi göstərmək olar. Sənədə əsasən Bolqarıstan Azərbaycandan qaz ala biləcək, əvvəlki hökumət anlaşılmaz səbəblərdən bundan imtina edib. Bu fikirlər Bolqarıstanın baş naziri Kiril Petkovun Almaniyanın nüfuzlu qəzetlərindən birindəki məqaləsində yer alıb. Baş nazir vurğulayıb ki, Rusiyanın Ukraynaya hücumu bir çox dövlətləri, o cümlədən Bolqarıstanı seçim etmək zərurətidir. Ilə üz-üzə qoyub. Onun fikrincə, Rusiya qazın Bolqarıstana nəqlini dayandırmaqla Avropanın bu ölkəsində sabitlik pozmaq, Bolqarıstanı Moskvanın təsir dairəsinə qaytarmaq, bu ölkə kimi ikinci dərəcəli ölkələrin olduğunu göstərməklə Avropa İttifaqı ölkələri arasında nifaq toxumu səpmək kimi məqsədlər güdüb. İdman Qarabağın futbolçusu Kadi Borges mükafatlandırılıb. O, İdman Araşdırmalar Mərkəzinin sorğusuna əsasən 2021-2022 mövsümünün ən yaxşı futbolçusu seçilib. 26 yaşlı yarım müdafiəçi jurnalistlər arasında mini futbol üzrə Zəfər Kubokundakı Suqovşan Xocalı oyunundan əvvəl təltif olunub. Braziliyalı oyunçuya mükafatı Gənclər və İdman Naziri Fərid Qayıbov təqdim edib. Bundan əlavə 2020-2021 mövsümünün ən yaxşı oyunçusu seçilmiş Türkiyənin Bursa Spor Klubunda çıxış edən Namik Ələsgərovun mükafatı da təqdim olunub. 27 yaşlı yarım müdafiəçi hazırda Bursa'da olduğu üçün Peşəkar Futbol Ligasının prezidenti Ramin Musayev mükafatı onun az yaşlı övladına verib. Sabah Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir, lakin axşam bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, mülayim cənub-qərb küləyi günün ikinci yarısında arabir güclənən şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 13-15, gündüz 20-24, Bakıda gecə 13-15, gündüz 21-23 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 752 mm civə sütunundan 749 millimetr civə sütununa enəcək. Nisbi rütubət 60-65% olacaq. Bölgələrdə isə hava əsasən yağmursuz olacaq. Lakin gündüz şimal və qərb rayonlarından başlayaraq bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək.
Belə, bugünə çatdıracağımız əsas xəbərlər bunlar idi. Sabah yenidən eşidilmək ümidi ilə salamat qalın. Çabaladım bir yere varmadı. Gördüm ki aşk seni de